Hörmətli izləyicilərimiz, sizə gözəl məhlələrin birində iki yanaşı, iki dost üçün, iki qardaş üçün həyətinə avtomobil daxil olan iki otaqdan. Qardaş, necəsən, nə var, nə yox? Təzə qonşu gətiririk sizə. Allahın köməyi ilə. Bu ev satılıb. Deməli, baxın, o evlə o darvazada həmin ev qalıb. Deməli, qaz, su, işıq daimidir. Şükür olsun, şükür olsun Allaha. Çox sağ ol, minnətdaram. Sağ olun. Ətraf tam yaşayış. Hamı bir-birinə mehriban. Əla məhəllədir. Kanalizasiyası mərkəzi kanalizasiya sistemi. Sayğaclar falan hamısı qaydasındadır və həyətinə avtomobil daxil olan yeganə iki otaqdır. Evin qiyməti 45 min manata təklif olunur. 45 min manatdır. Sənədi eskiz layihədir. Sayğaclar addan ada keçəcək dədə-baba qaydası ilə. Baxın, belə bir ev görürsüz. İki tərəfi yola düşür. O tərəfdə öz həyətidir. Qəşəng havalanan, gün görən evdir. Nəmişliyi falan yoxdur. Baxın, havalanma üçün yerlər qoyulub. Deməli, qaz, su, işıq hamısı qaydasında. Kanalizasiya, mərkəzi kanalizasiya sistemi trapına qədər atılıb. Belə bir evimiz satılır. Üstü paket krişadır. Hörmətli izləyicilərimiz, ev 45 min manata təklif olunur. Kürsülüdür. Baxın, nəmişlik falan yoxdur. Fundamenti də buradan görmək olur. Bütün otaqlara keçidi var. Orada kombi xəttləri çəkilib. Pəncərələr şəbəkə pəncərələrdir. Döşəməsi polluq taxta, krişaya çıxmağa yeri var. Və qeyd edim ki, ehtiyac olmasa da üstündə ehtiyac su səninə qədər qoyulub. Kombi xəttlərinə qədər çəkilib, hörmətli izləyicilər. Evin qiyməti 45 min manatdır. Cüzi endirim də olacaq Allahın köməyi ilə. Deməli, aksesuarlarına qədər hamısı qaydasındadır. Mətbəxə artıq kommunallar çəkilib. Baxın, elektrik qovşaqları, qazı, suyu, kanalizasiyası, hətta aspiratorun xəttinə qədər hamısı qaydasında. Burada da bir yataq otağı, otaqların ölçüləri genişdir. Sənəd eskiz layihədir, kommunallar addan ada keçəcək. Qiymət 45 min manatdır. Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığı. Qapısının ağzına qədər asfaltdır. Gördüyünüz kimi bu küçə axıra qədər asfaltdır. Buralıq da indi Allahın köməyi ilə asfalt olacaq. Sağ olun, salamat qalın.